Ukrayna Prezidenti Volodymyr Zelenski Rusya Prezidenti Vladimir Putin'e gizli siqnal göndərib. Belə iddia ilə Bild nəşri çıxış edib. Ukrayna dövlətinin başçısı Estoniyanın baş naziri Kaja Kallasla görüşə 48,3794 dərəcə və 31,1656 dərəcə yazıları olan sviter geyinərək çıxıb. Alman nəşrinin jurnalistləri qeyd ediblər ki, müvafiq rəqəmlər Ukraynanın Kirovoqrad vilayətinin Dabravilichkovka kəndinin koordinatlarıdır. Bu yaşayış məntəqəsi 1991-ci ildən sərhədləri daxilində keçmiş Sovet Respublikasının coğrafi mərkəzidir. Beləliklə, Ukrayna lideri hər hansı ərazi güzəşlərinin imtina etdiyinə işarə edib, nəşrin müəllifləri iddia ediblər. Eyni zamanda Kallas danışıqlara sarı-mavi kostyumda gəlib.